Salam əziz izləyicilər. Demək, Güvən nəşrlərinin 12 oktyabr 2025-ci ildə blok fənləri üzrə keçidi sınaq imtahanı suallarının izahlarına baxaq. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayaq. Demək, sinif 11, qrup 1 sualların izahına baxaq. Baxıram birinci suala. Deyir, AB 2 rəqəmli ədədi onluqlarının sayından 14 dəfə böyük olarsa, B-nin mümkün qiymətlərinin cəmini tapın. Demək, baxın bizə nə deyir? Bu AB 2 rəqəmli ədəddir. Baxın, bu ədədin onluqlarının sayından 14 dəfə böyükdür. Onluq nədir? A-dır. Demək, AB ədədi onluqlarının sayından 14 dəfə böyükdür. Yəni, bu ədəd bundan 14 dəfə böyükdürsə, demək, mən 14-ə vursam, bərabər olar. Bunun mərtəbə vahidlərinə ayrılışını yazsaq, 10A üstə gəlib B bərabərdir 14A-ya. Buradan B bərabər olur nə? 4A-ya. Deyir, B-nin mümkün qiymətlərinin cəmini tapın. Baxın, burada A da B də nədir? Rəqəmdir. Düzdürmü? Biz A-ya 1 versək, B nə olar? 4. 2 versəm, B nə olar? 8. Baxın, 3 versəm, bu 12 olar. Biz 12 yaza bilmərik. Ona görə bizdə demək, B-nin qiymətləri nə oldu? 4 ilə 8. Və bizə bunların cəmini istəyir. Cavab olur 12. 12 olur C variantı. Növbəti baxıram, ikinci sual. Demək, iki tərəfi, daha doğrusu yan tərəfi 7 cm və oturacağı A cm olan bərabər yanlı üçbucaq A-nın neçə tam qiymətinə körbucaqlı üçbucaqdır. Demək, bizə körbucaqlı üçbucaq lazım. Mən belə çəkim bunu. Demək, yan tərəf 7-dir. Oturacağı A olarsa, heç belə çəkmirəm, mən niyə belə çəkirəm? Qoy belə çəkək. Demək, yan tərəfi 7. Söhbət bərabər yanlı üçbucaqdan gedir. Oturacağı A olan bərabər yanlı üçbucaq. Deyir, A-nın neçə tam qiymətində körbucaqlı üçbucaqdır. Bu körbucaqlı üçbucaq olması üçün söhbət alfadan getməlidir. Demək, körbucaqlı olması üçün A harda eləşməlidir? Sağda A plus B-dən kiçik, yəni 7 üstəgə 7-dən kiçik. Solda isə bunların kvadratlar cəmindən böyük. 7-nin kvadratı 49, 49 eləyir 98. Demək, kök 98-dən böyük, 14-dən kiçik. Kök 98-dən təqribinə çıxır. Demək, 9 tam neçə? 9-dan da 7 götürək məsəl üçün. 9,7-dən böyük, 14-dən kiçik nə var? 10 var, 11 var, 12 var, 13 var. Demək, neçə qiyməti oldu? 4 dənə. Demək, növbəti sual, üçüncü suala baxıram. Demək, üçüncü sualda aşağıdakı çoxluqlardan hansıları A çoxluğunun alt çoxluqlarıdır? Demək, birincisi fərqdir. Bunu belə bir Venn diaqramla göstərək. Bu A-dır, bu B-dir. Baxın, A fərq B hansı hissədir? Baxın, A fərq B burada düzdürmü? Bu sarı rəngdə gördüyünüz hissə A fərq B-ni bildirir. Və həqiqətən də bu hissə A-nın alt çoxluğu ola bilər də. Yəni, burada olan bütün elementlər nə var? A-da var deməkdir. Yəni, A fərq B A-nın alt çoxluğu ola bilər. Yəni, bir doğrudur. 2-yə baxıraq. 2-də demək, kəsişmədir. Kəsişmə bu hissədir. Baxın, bu hissə həm A-ya aiddir, həm B-yə. Və təbii ki, bu hissədə A-nın alt çoxluğu olur. Yəni, bu kəsişmədə A-nın alt çoxluğu olur. Burada doğru cavab istəyir bizdən. Cavab A variantı olur. 1-2. Məsələn, üçüncü baxın, niyə olmur? Üçüncü, məsələn, A, B. Baxın, B fərq A bu hissədir. Bura yalnız nəyə aiddir? Bura yalnız B-yə aiddir. Düzdürmü? Yəni, bu hissədə A-nın heç bir elementi yerləşmirsə, bu necə A-nın alt çoxluğu ola bilər? Yəni, A-nın alt çoxluğu olması üçün
həmin çoxluqda elə bir A-nın elementləri iştirak eləməlidir. Burada A-nın elementi iştirak eləmir axı. Ona görə bu ola bilməz. Sonra birləşmə. Baxın, birləşmədə B-nin elementləri də olur. Birləşmədə B-nin elementləri olursa, o necə A-nın alt çoxluğu ola bilər? Yəni o da mümkün deyil. Növbəti baxıram 4-cü suala. Demək, ədəd verib A, tam hissə -3, kəsr hissə verib bizdən x, y istəyir. Demək, baxın, A-nın tam hissəsi -3, kəsr hissəsi 0.6-dırsa, onda ədəd nəyə bərabərdir? Baxın, ədəd nəyə bərabər demişik? Tam hissə ilə kəsr hissənin cəminə. Demək, tam hissə -3 olur, kəsr hissə 0.6 olur. Və bunların cəmiliyi -2 tam 10/4. Sonra B-yə baxırıq. Tam hissə -5, kəsr hissə 0.5 və bunların cəmi nə olur? -4 tam 10/5. Baxın, bu B-dir, bu A-dır. İndi bizə demək, A vur B-nin tam hissəsi x-dir, kəsr hissəsi y-dir. Gəlin birinci A vurulsun B ədədini tapaq. -2 tam 10/4'ü vururam -4 tam 10/5'e. Demək, bu -10/24 olsun. Vurulsun -2/9'a. Bundan bu gedər, burada 12 qalır. -1 onu müsbət edir. 12'nin 9'a vuran edir 108 böl 10. Bu da olur 10 tam 10/8. Şimdi bakın, hasil 10 tam 10/8'dir. X nədir? Tam hissə. Bakın, x burada tam hissəni bildirir. Yəni AB hasilinin tam hissəsi 10 olur. Kəsr hissə y, o da nədir? 0.8. Verilən ədəddən tam hissəni çıxanda kəsr hissə qalır. Bizdən x, y hasilini istəyir. 10 vurulsun 0.8 olur 8. Yəni B variantı. İzah bu şəkildə. Demək, növbəti baxıram 5-ci suala. Demək, 5-də ABC müsbət ədədlərdir. A-nın B-yə nisbəti B-nin C-yə nisbətinə bərabərdir. Sonra A-nın C-yə nisbəti 4-ün 9-a nisbətinə bərabərdir. Buradan A olur 4K. Demək, C olur 9K. Baxın, bura fikir verin. Buna çarpaz eləsəm nə olur? AC bərabər B kvadrat olur. Buradan A'ya yazıram 4K, C'ye yazıram 9K. Bərabər B kvadratına. 36K kvadrat bərabərdir B kvadratına. Sağ sol kök alsaq, normalde belə olur. Modul B bərabərdir 6K'ya. Düzdürmü? İndi bizə ABC müsbət dediyinə görə, təbii ki, mən belə moduldan müsbət çıxır. Elə modul B bərabər nəyə? 6K'ya. İndi burada K təbii ki, daxili natural ədədlər çoxluğuna, çünki ABC müsbət olmalıdır. Ona görə natural olmalıdır K. Bizdən B'nin A'ya nisbətini istəyir. B bərabərdir 6K'ya, A bərabərdir 4K'ya. K'lar gedir, 6'nı 4'ə bölsəm 1/5. Cavab 1/5 C variantı. Demək, növbəti baxıram 6-cı suala. 6-cı sualda iki xarici bucağının cəmi 252 olan 3 bucağın bu bucaqlara qonşu olmayan daxili bucağını tapın. Normalde bu şərtə görə qaydamız necədir? Elə mən 252'dən 2 dənə xarici bucağın cəmindən 180 çıxsam, bunlara qonşu olmayan daxili bucağı taparam 72. Cavab olur 72. Belə tutalım ki, deyirsən ki, müəllim, qayda yadımdan qalmır, başa düşmürəm falan. Yəni problem yoxdur. Bura alfa, bura beta. Bu 2 dənə xarici bucaqdır. Və bunların cəmi 252'dir. Biz bilirik ki 3 xarici bucağın cəmi 360'dır. Bunu biz zəhmət bilirik. Gamma üstəgəl alfa plus beta, yəni 252 bərabər 360'a. Buradan gamma bərabər olur nəyə? 108'ə. Gamma bildim ki 108'dir. Bizdən haranı istəyir? Bunlara qonşu olmayan daxili bucaq. Baxın, buranı istəyir.
108 ilə bu nədir? Qonşu bucaq olduğuna görə bu olur 72. Yəni A variantı. Məsəl üçün qayda bilsən lap yaxşı, bilməsən yəni bu şəkildə də tapa bilərsən. Yəni qeyri-adi bir yol deyil. Həmişə bildiyimiz bir yoldur. Üç bucağın daxili bucaqlar cəmi 180, xarici bucaqlar cəmi 360. Demək 7-yə baxaq. Deyir A çoxluğu sürəti 1 olan adi kəsrlər çoxluğudur. Məxrəci 15 olan düzgün kəsrin neçəsi A çoxluğuna daxildir. Demək A çoxluğu nəymiş? A çoxluğunda sürəti 1 olan adi kəsrlər çoxluğudur. Məxrəci 15 olan düzgün kəsrlərdən neçəsi A çoxluğuna daxildir. Demək biz nə etməli baxın. 15-də 1, 15-də 2, demək 15-də 3 və s. 15-də 4-ə qədər, 14-ə qədər düzgün kəsirlərindən deyir neçəsi A çoxluğuna daxildir. A çoxluğu nəymiş? Ancaq bax sürəti 1 olan kəsirlərdir A çoxluğu. İndi bu nə deməkdir? Məxrəci məsələ 15 olan düzgün kəsirlərdən hansıların sürəti 1-ə bərabər olar? Təbii ki, sürət məxrəcin natural böləni olarsa. Məsələn 15-in natural bölənləri nələrdir? 1-dir, 3-dür, 5-dir. Bir dənə başqa var mı? Yoxdur. Elə bunlar. Baxın, sürətdə əgər 1, 3, 5 olarsa bu tam ixtisar gedəcək. Məsələ qalacaq. Tam ki 15-də 1 özü. Məsələn 15-də 3 olsa ixtisar gedəcək. Qalacaq məsələ 5-də 1. 15-də 5 ixtisar edəcək. Qalacaq 3-də 1. Başqa var mı? Yoxdur. Demək nə qədər olur? 3 dənə. 3 dənə A variantı. Demək növbəti baxıram. 8-ci sual. Qiymətli hissəsi tərtibinə bərabər olan ən böyük ədəd aşağıdakilərdən hansına tam bölünür? Demək ədədin standart şəkli necə olmalıdır? A vurulsun 10 üstü n. Burada A bilirik ki 1-dən böyük bərabər 10-dan kiçik olmalıdır. Bu şərt ödənərsə biz buna deyək ədədin standart şəkli A burada olur. Qiymətli isə n isə olur nə? Tərtib. İndi bizə deyək qiymətli hissəsi tərtibinə bərabər olarsa ən böyük ədəd aşağıdakının hansına tam bölünür? Demək qiymətli isə tərtibə bərabərdirsə qiymət hissənin ala biləcəyi ən böyük ədəd neçədir? 9-dur. İndi A-nın yerinə yazıram 9 vur. 10 üstü nə olmalı? 9. Bu nə deməkdir? 9. 9 dənə 0 yazdım. Hadi də belə. 10 üstü 9 demək 9 dənə 0 deməkdir. Yəni 9 arxasıca da 9 dənə 0 olmalıdır. İndi baxıram ki bunun rəqəmlə cəmi neçə eləyir? 9 eləyir. Və bu 9 hansına bölünməz? A variantı 9-a bölünər. Çünki rəqəmlə cəmi 9 eləyir. 9-a bölünər. 8-ə bölünərmi? Bölünər. Niyə? Çünki 8-ə bölünmə qaydası nədir? Son 3 rəqəmini əmələ gətirdiyi ədəd 9-a 8-ə bölünsə bu ədəd 8-ə bölünür. Düşün ki son 3 rəqəm bunu 0-da. Son 3 rəqəm 0-da bu elə 1000 deməkdir. 1000 8-ə bölünür deyə bu ədəd 8-ə bölünəcək. Sonra 7-yə bölünməz təbii ki. Məsələn 6-ya bölünər. Niyə? Çünki 6-ya bölünmə qaydası 2-yə və 3-ə bölünməlidir. 2-yə bölünür, sonu cütdür. 3-ə bölünür, rəqəmə cəmi 9 edir, 3-ə bölünür. Bu ədəd 6-ya da bölünəcək. Məsələn 5-ə bölünər, sonu 0-dır, 5-ə bölünəcək. Nəyə bölünmür? 7-yə bölünmür. C variantı. Növbəti baxıram 9. 2 paralel düz xəttin kəsənlə əmələ gətirdiyi daxili bir tərəfli bucaqlardan biri 108-dir, digərini tapın. Demək asan sualdır. Baxın, 2 paralel düz xətt, 3-cü düz xətt kəsdi. Düzdürmü? Burada daxili bir tərəfli bucaqlar haradır? Baxın, bunlardır. Bu da biri iti, biri kördur. Demək, 2 paralel düz xəttin kəsənlə əmələ gətirdiyi daxili bir tərəfli bucaqlardan biri 108. Təbii ki, kör 108-dir. Digərini tapın. Digəri nədir? 72. Yəni, A variantı. Baxıram 10-cu suala. Orta xətlərinin cəmi 24 olan bərabər tərəfli üçbucağın tərəfini tapın. Normalda bunu həmən demək olar. Amma niyəsini bilək. Baxın, bu orta xət, bu da orta xət, bu da orta xət. Bizə deyir ki, orta xətlərin cəmi 24 olan bərabər tərəfli üçbucağın tərəfini tapın.
Bu bərabər tərəfli üçbucaqdırsa, mesela bura 2A'dırsa, təbii ki burada A'dır. Orta xətt yarısına bərabərdir. 2A'dırsa burada A'dır. Bura 2A'dırsa burada A'dır. İndi orta xəttlərin cəmi nəyə bərabərdir? 20 orta xəttlərinin cəmi 24'dür. Yəni 3A 24 olur. A olur 8. Bizə deyir ki, bərabər tərəfli üçbucağın tərəfini tapın. A8 isə bərabər tərəfli üçbucağın tərəfi nə olur? 16 olur. Yəni D variantı. Demək növbəti baxıram 11'ə. 11'də rənglənmiş hissə verilib. Demək A çoxlu 1, 2, 3, 4, B çoxlu verib, C verib. Çoxları da verilmişdir. Diaqramda rənglənmiş hissəyə uyğun elementlərin sayını tapın. Demək 11. 2 dənə düzbucaqlıdır. Belə düzbucaqlı olsun. Belə deməyək. Demək rənglənmişsə belədir də burada. Bir dəqiqə qeyd edeyim. Belə. Bir də belə. Demək bura A'dır. B, C. İndi baxın. Biz burada ilk olarak A ilə B'nin kəşfməsində nə var ona baxaq. A ilə B'nin kəşfməsində demək 2 var. Sonra demək 3 yoxdur, 4 var. Bu A ilə B'nin kəşfməsi. Sonra nə var? Demək 3'ün də kəşfməsi var mı yoxdur. Sonra A ilə C'nin kəşfməsinə baxaq. A ilə C'nin kəşfməsində 1 var. Sonra 2 yoxdur, 3 yoxdur, 4 yoxdur. Sonra B ilə C'nin kəşfməsinə baxıram. Demək 2 yox, 4 yox, 5 var. 6 yox, 7 var. Bu B ilə C'nin kəşfməsi. Demək B'də 2, 4 getdi. 5, 7 gedər. Burada 6 qalar. Yalnız B'yə daxil olan da bura. Sonra A'da demək A'da 1 gedib, 2, 4 gedib, burada 3 qalıb. Sonra C'də 1 gedib, 5 gedib, 7 gedib, 8, 9 getməyib, burada 8, 9 qalıb. Belə. İndi mənə diaqrama rənglənmiş hissəyə uyğun elementlərin sayını istəyir. Rənglənmiş hissədə demək 2 dənə yuxarıda var. Rənglənmiş burada 2 dənə var. 2 dənə də burada var. Cəmi nə qədər oldu? 4 dənə. Yəni D variantı. Belə çətin sual deyil. Demək növbəti baxıram 12'yə. İki növ duz və sudan ibarət məhlulun 10% birinci növ duz və 20% ikinci növ duzdur. Bu məhluldakı suyun miqdarı 210 qram olarsa, birinci növ duz neçə qramdır? Demək, baxın bir də oxuyuram. Deyir, 2 növ duz və sudan ibarət məhlul. Demək, 2 dənə məhlul var. Birinci qabda bir məhlul var. Belə düşünək. Bir də ikinci qabda bir məhlul var. Bu məhlulun deyir 10% birinci növ məhlulundakı duza aiddir. İkinci demək 20% isə ikinci növ məhlulundakı duza aiddir. Belə deyək. Bu məhluldakı suyun miqdarı 210 qram olarsa, demək ümumilikdə məhlulda 210 qram su var. Baxın, bunu belə yazıram. Təsəvvür edin ki, birinci növ məhluluna ikinci növ məhlul qarışıb. Baxın, bu qarşı olan məhluldur. Bu bütövdə X-dir. Yəni 2 dənə də bir qab var. Onları məsələ tökdü böyük bir qaba. Oldu bu qədər bir məhlul. İndi mənə deyir ki, birinci qab olsun, bu ikinci qab. Birinci qabda
duz. Qoy bunu sağa çəkin biraz. İndi baxın. Bizə deyir ki, baxın bu məhlulun, yəni bütövlükdə olan məhlulun 10% birinci növ duza aid, yəni birinci qaba aiddir. Bunun 10% ümumi məhlulun 10% %10x deməkdir. Bu birinci qabdakı duzun miqdarıdır, belə deyək. Digəri 20% isə %20x də ikinci qabdakı duzun miqdarıdır. İndi bütövlükdə məhlul nə qədərdir? X-dir. Bu x-in cəmi nə qədərdir? %30x. Demək bu məhlulun %30'unu duz təşkil edirsə, onda %70x'i su təşkil edir. Mənə də şərtdə deyir ki, bu məhlulda suyun miqdarı 210'dur. Demək bu 210'a bərabərdir. Bunlar gedir 3 qalır, x oldu 300. Demək bizim ümumilikdə məhlulumuz nə qədərdir? 300 qram. Adam məndən nə istəyir? Birinci növ duz neçə qramdır? Birinci növ duz budur. Bunu istəyir. Bu %10x'dir. X'i 300 tapmışam. Birinci növdəki duzu, yəni D1 yazıram. %10'u vururam 300'ə. Bunlar gedir 3 qalır. 3'ü də ona vururam 30. Neçə qramdır? 30 qram. B variantı. Növbəti baxıram 13'ə. Aşağıdakı ədədlərdən hansı 9'a qalıqsız bölünür? 9'a bölmə qaydası nədir? Rəqəmlər cəmidir. Demək A variantına baxıram. 9'dan 8 17 üzərinə 7. Demək 24 30 9'a bölünmür. B'yə baxıram 15 21 26 o da bölünmür. C'yə baxıram 13 18 22 o da bölünmür. D'yə baxıram 11 15 18. Elə D variantı. D variantında olan ədədin rəqəmləri cəmi 18 eləyir. Demək 11 15 18. 9'a bölündüyünə görə bu həmin ədəddə 9'a tam bölünür. E'yə baxaq. 5'dən 4 9 üzərinə 3 12 o da demək 2 14 bölünməz təbii ki. Baxıram 14'ə. AB parçası üzərində C nöqtəsi qeyd olunmuşdur. Demək bu olsun bizdə bir AB parçası. D üzərində C nöqtəsi qeyd olunmuşdur. AB A'ya və AC B'yə bərabərdir. Demək AB A'ya bərabərdir. AC də B'yə bərabərdir. Deyir A nöqtəsindən CB parçasının orta nöqtəsinə qədər məsafəni AB ilə ifadə edin. İndi qulaq asın. Bütöv A'dırsa, buradan buraya nə qalır? A minus B qalırmı? İndi adam mənə hara qədər istəyir? CB'nin ortasına, A nöqtəsindən CB'nin ortasına qədər. Baxın, bura qədər istəyir məndən. Demək, A'dan C'yə qədər məsafə nəyə bərabərdir? B'yə. Üstə gəl. Baxın, bura nəyə bərabərdir? Bura CB'nin ortasıdır. Demək, yarısıdır. Nəyin? A minus B'nin yarısıdır. Bu eləyir 2B üstə gəl A minus B bölü 2. Bu da olur A plus B bölü 2. Cavab A plus B bölü 2 B variantı. Demək, növbəti baxıram 15'ə. Demək 15'də verib 11'də 7, 13'də 7, 11'də 9. Baxın, normalda ya məxrəc əküb tapıb müqayisə edə bilərik, ya sürət əküb tapıb. Amma baxıram ki, məsələn mən A ilə B-ni müqayisə edə bilirəm. A-da sürətlər bərabərdir. Sürətlər bərabərsə məxrəci kiçik olan böyükdür. Buna görə A B-dən böyükdür. Demək A B-yə görə A B-dən böyükdür. Sürətləri bərabər, məxrəci kiçik olan böyükdür. Sonra baxıram ki, A ilə C-nin də məxrəcləri bərabərdir. Məxrəcləri bərabər olanda nə olur? Məxrəc bərabərsə sürəti bir olan böyük. Bu da A-da C-dən kiçikdir. Demək B kiçikdir A-dan, A da kiçikdir C-dən. Ora bu şəkildə. C böyükdür A, o da böyükdür B-dən, C variantı. Demək növbəti baxıram 16'ya. Demək 16'da belə bir sual. Bura C, bura A, bura B. Bura 90. Demək baxın. ACB düzbucaq üçbucağında. Hə, ACB düzbucaq üçbucaqdırsa,
Bura bütöv 90'dır. Baxın, bütövdür bura. Bura bütöv 90'dır. ACB düzbucak üçbucağında ACB 90, CDB 74. Bakın bura 74. Sonra AB bərabərdir 2CD'ye. Demem mən CD'ye bir X yazsam, onda AB ne olur? 2X. Bakın buradan bura olur 2X. Şərtlərdən də CAB'ni tapın. Demək baxın. Burada ne ağlımıza gelmelidir? Bu X 2X'in yarısı, düzdürmü? Hemen düzbucaq, üçbucaqda məşhur qaydamız median çəkilən hipotenuza çəkilən median ne olur? Hipotenuzun yarısı olur. Yani burada 2X-dirsə, tabii ki burada X olur. Şimdi biz burada ne görürük? Bir dənə bərabər yanlı üçbucaq görürük, düzdürmü? Bərabər yanlı üçbucağa görə oturacağı biçi bucaqlar bərabər. Burada 74, 74. 148, burada düştü 32. İndi burada neye baxırıq? İndi biz bu üçbucağa fikir verək. Baxın, düzbucaqlı üçbucaqda hipotenuza çəkilən median hipotenuzun yarısıdır. Və median da çəkilən tərəfi yarıya böldüyünə görə 2x'in yarısı burada x olur. Baxın, buradan burada x olur. Şimdi bizim bu sarı renkte gördüğümüz üçbucaqda bərabər yanlı üçbucaq oldu mu öz növbəsində? Baxın, bununla bu bərabərdir. İndi bu ikisi birbirine bərabərdirsə, onda bu bucaqlar tabii ki birbirine bərabərdir. Çünkü bunlar yan tərəfdirsə, bunlar oturacaq adlanır. Oturacaq biçi bucaqlar olur. Onlar birbirine bərabər olur. İndi üçbucaqda iki daxili bucağın cəmi. Bunlara qonşu mən xarici bucağa bərabər olduğuna görə bu olur 37, 37. İndi böyük düz bucaqlı üçbucağa görə iti bucaq 37-dirsə, bizdən baxın bu bucaq istəyir. Bizdən bucaq CAB-ni istəyir. Onda CAB-ni tapmaq üçün nə etməliyəm? 90-dan çıxıram 37-ni. Ora qalır nə? 53. 53 B variantı. Demək növbəti baxıram 17-yə. Birinci traktor sahənin 20%-ni şumladı. İkinci traktor qalan sahənin neçə faizini şumlamalıdır ki, birinci traktor ilə eyni qədər sahəni şumlanmış olsun. Gəlin belə götürək də. Sahəni götürəyəm 100 hektar. X-də götürə bilərsən, fərqi yoxdur. 100 hektar götürdüm. Birinci traktor bu sahəni 100 hektar sahəni 20%-ni şumladı. Yəni 20 hektar şumladı. 100'ün 20%i 20 hektar şumladı. İkinci traktor qalan sahənin deyil neçə faizini. Qalan geriyə nə qaldı? 20 gerindən sonra qalan 80 hektar oldu. İndi 80 hektarın deyil neçə faizini şumlamalıdır ki, birinci traktor ilə eyni qədər sahəni şumlamış olsun. Yəni ne demək istəyir bizə? Demək 80 neçə faizini şumlamalıdır. Baxın 80 geriyə qalan bu 100%'dir. İndi bizə deyir ki, nə qədər neçə hektar şumlamalıdır? Yəni 20 hektar şumlamalıdır ki, birinci traktorla eyni sahəni şumlamış olsun. Bu 20-80 neçə faiz olduğunu da bir tapmaq istəyirəm də mən. Bu da olsun x faiz. Buradan da x bərabərdir 20 vur 100 böl 80. Bundan bu qədər 4 qalır, %4'də 25. Demək nə qədər şumlamalıdır? Geriyə qalanın 25%'ini şumlamalıdır. 25% E variantı. Və yaxud da belə düşün. Mesela geriye kalan 80 değil. 80 değil neçə faizini şumlamalıdır ki, birinci traktorun şumladığı sahəni şumlamış olsun. Bilmirəm, x faizini şumlayıram. Böyle bir 80'in x faizini demək. 80 vur x bölü 100. Nəyə bərabər olmadı? Birinci traktorun şumladığı sahə 20 hektara. Yəni belə də tapa bilərsən, eyni şeydir. 200'də 8'ə bölünə qalır 25. Sonra baxıram 18'ə. 25 yazdıq. Bəli. Diğer iki müsbət qarşılıqlı tərs ədədin həndəsi ortasını tapın. 18. Birinci ədədimiz A'dır. İkinci ədədimiz iki müsbətliğine görə iki müsbət qarşılıqlı tərs. A'nın tərsi 1/A'dır. Mən bunların həndəsi ortasını tapmaq istəyirəmsə, bu ədədlər kök altına vururam. Yəni eyni vururam, əmin ədədlər. 2 dənə ədədsə vururam, ikinci dərəcədən kök alıram. 3 tane de olsa vuraram, 3 ədədi bir-birinə. 3-cü dərəcədən kök alıram.
Yəni həm də sorsa budur. Buradan da A'lar gedir, qalır 1. Cavab olacaq C variantı. Demək növbəti baxıram 19-a. Deyir ifadəsinin qiymətini hesablayın. Demək görə bu nəsə ifadənin açılışı deyil ki. Burada kuba yüksəldib hesablaya bilərik. Gəlin belə eləyək. Birinci ilə ikincini bir qruplaşdırın. Demək, bundan da bunu 1. Demək, burada nə olur? 5-də 3-ün kvadratı ortaq çıxsa qalır nə? 5-də 3 üstə gəl 5-də 2. Düzdürmü? Bəli, üstə gəl. Burada da 5-də 3'ü çıxartsaq demək 5'də 3 buradan da çıxsa qalacaq nə? Demək 5'də 2 üstə gəl 1. 5'də 3 ilə 5'də 2 eləyir. 5'də 5 bu 1 eləyir. Yəni burada qalır 5'də 3'ün kvadratı üstə gəl. Bu da olur 5'də 3 vurulsun. Demək 1 tam 5'də 2 bu da olur 5'də 7. Buradan da mesela 5'də 3 yine çıxarsaq qalar 5'də 3. Buradan 2 dənədir. Biri getdi, biri qaldı. Üstə gəl. Buradan 5'də 3 gedib qaldı 5'də 7. Burada yine 5'də 3 vurulsun. 5'də 3'ün üzerine 5'də 7 gələn olur 5'də 12. Bu da olur 5'də 6. Yani 1 tam 10'da 2. B variantı. Normal kubayı yüksəldib də hesablaya bilərsiniz. Yəni bir problem deyil. Sadəcə yəni vuruqlara çıxartmaqla yazmaq daha maraqlı olur. Yəni burada heç bunu eləməsən də elə burada kvadrat yüksəlt 25'də 9. Bu da 25'də 21. Toplayanda 25'də 30. O da 5'e gedib 5'də 6. Yenə 1 2. Yəni fərqi yoxdur. Baxıram neçəyə 20'yə. Deyir hansı müsbət ədədi 3/5/7 nisbətinə böldükdə alınan ədədlərin ən böyük ilə ən kiçiyin fərqi 20 olur. Baxın bu ədədi bilmirəm. Bu ədədə A deyirəm. Həmin ədəd 3/5/7 nisbətlə bölünüb. Demək həmin A ədədi 15x-ə bərabərmiş. Bu belə. Deyir nisbətlə bölündü. Alınan ədədlərin ən böyük ilə ən kiçiyin fərqi. Ən böyük 7x-dir, ən kiçik 3x-dir. Baxın deyir bunların fərqi 20'dir. Buradan 4x bərabər 20 tapıram. X'i 5 tapıram. Bu da hansı müsbət ədədi dediyinə görə x yenə 5 yazıram. Olur 75. Söhbət bu ədəddən gedir. 75 A variantı. Növbəti baxıram 21'ə. 140 və 196 ədədlərin ortaq bölənlərin sayı. Baxın demiş ki ədədlərin ortaq bölənlərin sayını tapmaq üçün onun həmin ədədlərin əbobunun natural bölənlərin sayını tapmaq kifayətdir. İndi baxın 140 2'ye bölürəm 70, 2'ye bölürəm 35, 5'e bölürəm 7, 7, 1. 196'nı 2'ye bölürəm neçə eləyir? 98 mi olur? 98 2'ye bölürəm 49, 7'ye 7, 7, 1. Demək burada ortaklar seçim 2'lər var, 2'lər var, 7'lər var. Demək əbob nə olur? 2 vur 2 vur 7 yəni 28. Yəni bunu belə yazaq biz. 2'nin kvadratı vur 7. Baxın biz bu əbobun natural bölənlərin sayını taparıq. Natural bölənlərin sayını tapmaq üçün qüvvətlərin üzərinə 1 gəl vur. 2'nin üzərinə 1 gəl. 7'nin qüvvəti 1'dir, üzərinə 1 gəl. 3 vur 2 6. Demək bu ədədin ortaq bölənlərin sayı 6 olur. B variantı. Növbəti baxıram 22'yə. 22 sual eyni tipdə sual. Yəni əvvəllər sınaqlarda düşüb. İndi köhnə sınaqlar işləyənlər bilər. Demək baxın bu belə bir şəkildir. Buradan bir tənbürən çıxır. Onu saxlayıram hələ ki. Baxın bura 106 verib. Buranı 130 verib. Baxın mənə bura lazımdır. Normal qaydamıza görə bununla
bunun cəmindən 180 çıxsan bu alfanı verər. Düzdürmü? Deyiriz ki, müəllim qayda yadından çıxıb, canınız sağ olsun. Çıxıb. Baxın, 2 paralel düz xətt. 3-cü düz xətt kəsir. Düzdürmü? Bura 106-dırsa, təbii ki, bura olur nə? 74. Bura 74-sə, baxın, burada 74. Burada yazıram alfa. Alfa neçə olmalıdır ki, 74 ilə cəmi 130 eləsin. Üç bucaqda 2 daxili bucaq, bunlara qonşu xarici bucaq qaydası. Demək, alfa neçəymiş? 74-ün üzərinə neçə gəldi? 130 eləyir. 66 yox, 56 gələndə. Baxın, alfa 56-dır. Bunu silirəm. Belə alfanın biz yenə də qaydaya görə belə tapa bilərik. 106 ilə 130'u çıxıb, daha sonra toplayıb 180'i çıxanda. Baxın, bura eləyir 236, 236'dan 180 çıxanda yenə qalır 56. Yəni, bu şəkildə də tapa bilərsiniz. Option BOE bucağı, yəni bura 56'dır. İndi buradan bir tən bölən çıxıb. Bura 100'dür. Yok, 100 yok değil mi? Bakın, bura bütöv 56'dır. Tən bölən olduğuna görə. Bura bakın 28. Burada 28. Düzdürmü? Bize ara lazımdır. Bize OCD. Bakın, bize bura lazımdır. X koyduğum yer lazımdır. Normalde indi onu necə tapa bilərik? Bakın, onu tapmaq üçün mən 3 bucağa girə bilərəm. Necə? Bakın, buranı uzadıram. Bakın, yenə bura 106'dırsa 2 paralel düz xətt. Ümumiyyətlə paralel düz xətt uzatmağı bilin. Yenə 2 paralel düz xətt, 3'ün düz xətt kəsdi. Bura 74'dür. Qarşı bucağa görə burada 74'dür. İndi sən burada nə görsən? Bir dənə bir 3 bucaq görsən. 3 bucağın daxili bucaqlarının cəmi 74 ilə 28'in cəmi ilə x-i verəcəyimi. Çünki 3 bucaqda 2 daxili bucağın cəmi olaraq qonşu olmayan xarici bucağa bərabərdir. Demək, 74 ilə 28, 2, 102. Yəni, D variant. Demək, növbəti baxıram 23'ə. İki tərəfi 8, 14 olan 3 bucağın 3'ünün tərəfinə çəkilən medianı m santimetr olarsa, m'in ala biləcəyi tam qiymətdən sayını tap. Demək, bu olsun bizdə bir 3 bucaq. Bura 8, bura 14. Və də 3'ünü tərəfə çəkilən median m santimetr olarsa. Bura oldu m. Deyir, m'in ala biləcəyi tam qiymətdən sayını tap. Gəlin belə deyək. Baxın, bizə kör bucaq demir, iti demir. Normalda baxın, bu tərəfin mesela x deyirəm. X'in alabileceği qiymət harada eləşir? Gəlin, birinci biz onu bilək. 8 ilə 14'ün cəmi 22'dən kiçik. Fərqi 6'dan böyük olmalıdır. Düzdürmü? Yəni x iki tərəfin fərqindən, modulundan böyük, cəmindən kiçik olmalıdır. İndi mediana görə median uzuntusu necədir? 2'də 1. Kökün altına 8'in kvadratı 64, 2'ye 128 üstə gəl. 14'ün kvadratı 196. Onu da 2'ye vururam. Demək, 2 bir yadda, 8, 9 bir yadda, 392 çıxılsın x kvadrat. Şimdi qalsın. Demək, burada m nə olur? M olur 2'də 1 kökün altında. 128'den 392'nin cəminə gedir. Demək, 0 bir yadda demək 2, 5, 520 çıx x kvadrat. İndi baxın. Normalda bunun baxın, bunun ən kiçik qiyməti x'in ən böyük qiymətində olur. Bunun ən böyük qiyməti bunun ən kiçik qiymətində olur. Düzdürmü? Baxın, normalda x 22'ni ala bilmir. Düzdürmü? Gətir, burada x'ə mən 22 yazıram. Orada da elə bir ki, m də həmin qiyməti almayacaq. Burada məsələn x'ə 6 ala bilmirsə, burada da x'ə 6 yazıram. M də həmin qiyməti ala bilməyəcək. İndi demək, gəlin görə m harada yerləşir? 2'də 1 vurulsun
kökün altına 520 çıxılsın. Dedik ki x buradan maksimum 22'dir. X'e yenə maksimum versəm median onda minimum alar. 22'nin kvadratı neçə olur? 484. Buradan da 2'də 1 vurulsun. Demək neçə qalır? 6, 36. Baxın burada qalır kök 36. Buradan da çıxır 6. Bu da olur 3. Demək median minimum 3'də alır. Yəni 3'də əslində alma, yəni 3'dən böyük almalıdır. 3 orada daxil deyil. Burada 22 daxil desə 3 də daxil olmayacaq. Bir dəfə də bu birinci olsun elə bir ki. Bir dəfə də M2'də 1 yenə M2 bərabər 2'də 1 vurulsun. 520 çıxılsın. İndi 6 verirəm. 6'ın kvadratı olur 36. Bu da olur. Demək çıxanda 484. Oradan çıxır 22. 2'də 1 vuranda 11. Demək bizim M'imiz hansı araqda yerləşdi? 11'dən kiçik, 3'dən böyük. Bax belə. Bax bizim median, yəni 3-cü dəfə çəkilən median 3'dən böyük, 11'dən kiçik olmalıdır. M'in alabileceği tam qiymətlərin sayı dediyinə görə 11'dən çıxıram 3'ü, bir də çıxıram 1 olur 7 dənə. Belə də görmək olur da 4'dür, 5'dir, 6'dır, 7'dir, 8'dir, 9'dur, 10'dur, 11'dir. Nə qədər oldu? 7 olmuş. 4, 5, 6, 7, 8, 9, 10, 11. Yox 11 almır. Demək 3 dənə burada, 4 dənə burada. 7 dənə. Cavab olur 7. Bu qəşəng sualdır. Sonra baxıram 24'ə. Ədəd oxunda A12 nöqtəsinin 8 vaat məsafədə yerləşən nöqtələrin koordinatlarını alsın. Uşaqlar, yəni sadə sualdır. Çoxlu görmüsünüz bu sualı. 12 nöqtəsindən 8 vaat məsafədə deyilsə, üzərinə 8 gəlirəm, 20 olur. 12'dən 8 çıxıram, 4 olur. 8 vaat məsafədə yerləşən nöqtələrin koordinatlarının hasılı deyilsə, 4 vur 20 oldu 80. Cavab 80 olur. Demək növbəti baxıram 25'ə. Birləşmə verib, kəsişmə verib, A fərq B üstəgəl B fərq A-nı istəyir. Demək Venn diaqramından ən gözəl görə bilərik onu. Bura A'dır, bura B'dir. Baxın kəsişmə 12'dir. Düzdürmü? A fərq B'yə bir X yazıram, B fərq A'ya bir Y yazıram. Baxın normalda birləşmə nədir? X üstəgəl 12 üstəgəl Y. Bizə birləşmə vermə 48. Bəli. Buradan X plus Y tapsam 48'den 12 çıxıram, qalır 36. Bizə də A fərq B, buna X demişəm, B fərq A'ya Y demişəm. Demək X plus Y'in cəmi neçədir? 36. Növbəti baxıram 26'ya. X'in deyil hansı qiymətində bucaqları uyğun tərəfləri perpendikulyar olan müxtəlif növlü bucaqlar olur. Baxın, uyğun tərəfləri perpendikulyar olan müxtəlif adlı bucaqdırsa, demək bunların cəmi nə olmalıdır? 180. Yəni 3x üstəgəl 10 üstəgəl x plus 10 bərabərdir 180. Buradan 4x bərabərdir 180 çıxılsın 20 olur. 4x bərabər 160 olur. X bərabər 40 olur. X'in hansı qiymətinə soruşduğuna görə cavab 40 olur. Növbəti baxıram 27'yə. Katetləri 6-8 olan düz bucaqlı 3 bucaq üçün uyğunluğum, yəni ipetonda çəkilən hündürlük falan. Demək 1. Bu bizdə düz bucaqlı 3 bucaq. Katet 6-8 isə Pifagora ipetonumuz oldu 10. Deyir, ipetona çəkilmiş hündürlüyü tap. Bir də onu istəyir. Hündürlüyün düsturu nədir? Katetlərin hasilinin ipetonuza nisbəti. Yəni A vur B bölü C'dir. Bu oldu 4,8. Demək 1'ə D uyğundur. Bu 7. Sonra daxil çəkimi çevirənin radiusu, xarici çəkimi çevirənin radiusu. 2'də daxil çəkimi çevirənin radiusu nədir? A üstəgəl B çıx C bölü 2'dir. Söhbət eyni düz bucaq, üç bucaqdan getdiyinə görə demək 6 üstəgəl 8 çıx 10 bölü 2. 14'dən 10 çıxanda 4, 2'yə böldüm 2. Daxil çəkimi çevirənin radiusu 2. A variantı. Sonra xaricə çəkimi çevirənin radiusu. Xaricə çəkimi çevirənin radiusu demək ipetonumuzun yarısıdır. İpetonumuz 10'dur.
2'ye böldüm 5. Cavab E variantı. Növbəti gedirəm 28'ə. Baxın, hasılı 864, ortaq məsafənin hasılı 6 olan 2 natural ədədin əkobı ilə əbobunun cəmini tapın. Gəlin birinci biz ilk olaraq bunların əkobunu tapaq. Əkob AB bərabərdir. Kökün adını nə? A vur B vur C. Bakın köklərin hasılı mənə verib 864. Ortaq olmayan sadaqların hasılı verib 6. İndi bu neçə eləyir? Demək 864 6'ya bölsəm neçə qalır? 6'ya bölsək 1 demək 26 4 4 144 vur 6. Bax 864 144 vur 6 deməkdir. O da vur 6. 144'ten 12 çıxır. 6 vur 6 36 edir. Ondan da 6 çıxır. Bu oldu 72. Əkob 72 imiş. Gedirəm əbob tapıram. Onun həllinə yazması da bilirsiniz. Əbobun düsturu kökün altında AB bölü C'dir. 484 bölünsün 6. Bu da 144. Bu da oldu 12. Demək əbobu da oldu nə? 12. Bizə bunların cəmini istəyir. Yəni 72 üstə gəl 12. Oldu 84. 28'də. Növbəti baxıram 29'a. 320 ədədinin hissəsi hansı ədədin hissəsinə bərabərdir? Birinci gedirəm 320 ədədinin 0,55 hissəsini tapım. Düz deyilikdə 320 ədədinin 0,55 hissəsi. Gəlin bunu tapaq. 0'a geçsin bunlar. 5'e geçsin. Burada 2 qalsın. Burada 11 qalsın. Bu da bundan geçsin. 16 qalsın. 16'da vururam 11'e 160 176. İndi bizə deyir ki 320 ədədin 0,55 hissəsi yəni 176 demək hissəsi hansı ədədin 0,10'daki 4 hissəsinə bərabərdir. Yəni mən 0,10'daki 4'ü adi kəsrə çevirməliyik. 9 0 24 çıx 2. Oldu 90'da 22. Bu da 2'ye geçsə 45'də 11. Yəni bizə deyilmək istəyir ki, hansı ədədin 45'də 11 hissəsi 176'dır. Yəni bu hissəsinə görə ədəddir. 176'nı bölməliyəm 45'də 11'ə və yaxud da vurmalıyam 11'də 45'ə. Bundan bir qədər burada 16 qalır. 16 vur 45. 16 vur 45 neçə eləyir? Demək o eləyir 450. Buranda 270. 450 plus 270. 720 mi olur? Növbəti baxıram. İspat. Birinci qrupların sonuncu sualı ispat. Demək isbatda nə deyir? Deyir A ədədi B ədədindən P faiz böyük. Demək baxın A ədədi B ədədindən P faiz böyüksə demək sürətdə o yazmalıyam 100 plus P. Bunu belə düşün də. Məsələn desəm ki A ədədi B ədədindən 10% böyükdür. Nə yazacaqdıq? A bölü B bərabər %110. Yəni sürətdə 100'ün üzərinə gəlib yazacaqdım. P faiz böyüksə 100'ün üzərinə P gəldim yazdım. Sonra deyir ki B ədədi isə C ədədindən P faiz kiçikdir. Hətta bu sual düşüb mən bilən sınağa. B ədədi C ədədindən P faiz kiçiksə buraya yazıram 100 çıx P. Deyək ispat edin ki A ədədi C ədədindən P kvadrat faiz kiçikdir. Bu hissə düşüb. Orada bizə ispat edin ki nəsə bir bərabərlik verir. Ona bərabərdir. İndi isə bunun bir əlavəsini verir. İndi baxın mənə nə lazım? Mənə A ədədi C ədədini deyirsə A ədədi C'dən deyirsə. A ədədi C ədədini deyirsə. Yəni mən A böl C almalıyam. İndi düşünürəm. Bunları neynəsəm A böl C alaram. Baxın. Bunları tərəf-tərəfə vursam A böl C alaram. Baxın A böl B'ni B böl C'yə vursam. Oradan B'lər gedək qalar A böl C. Sonra %100 plus P'ni %100 minus P'yə vursam. Məxrəc eləyər 10.000. Sürət eləyər 10.000. Çıx P kvadrat. O belə. Mənə deyir ki A ədədi C ədədindən P kvadrat faiz kiçikdir. Baxın həqiqətən də A ədədi
C ədədindən P kvadrat faiz kiçik deyilsə, baxın A bölgü nəyə bərabərdir? Buna bərabərdir. Onu yazıram 10.000 çıx P kvadrat böl 10.000 vur 100'ə. Buradan yüzlər gedir. Qaldı nə? Qaldı 10.000 çıxılsın P kvadrat bölünsün 100'ə. Baxın, elə bu ifadə bizə nəyi bildirir? A'nın C ədədindən P kvadrat faiz kiçik olduğunu bildirir. Bu da belə. Bu da sonuncu sualıydı. Sağ olun, hər birinizə uğurlar. Növbəti sınaqlarda görüşənədək.